Salam hər kəsə, mən Akif Əhmədzadə, Talking Startup'ının təşkilçisiyəm. Eyni zamanda Azərbaycandakı iri həcimli layihələrdə mexaniki tamamlanma və test paketlər üzrə layihə mühəndisi vəzifəsində çalışmışam. Bu video çarxda sizə layihələrin tikintisinin və tamamlanmasının 9 əsas elementlərindən danışacağım. Adı çəkilən təlimatlar istər neft emal zavodları, istər neft kimya sənayesi layihələrinin tikintilərində keçərlidir. İlk video çarxımız ümumi məlumatlar toplusundan ibarət olacaq. Haqqında danışılacaq mövzuları sistematik şəkildə tərtib etmişəm ki, daha asan və daha anlaşılı şəkildə həm də yadda qalan olsun. Gəlin ilk elementdən başlayıq. Birinci, planning, planlama. Doğru planlama olmadıqda zavodu təhlükəsiz test etmək qeyri-mümkündür və beləliklə çoxsaylı itkilər və arzuolunmaz fəlakətlərlə rastlaşa bilərik. İkinci, MC, Mechanical Completion, yəni mexaniki tamamlama işləri. Bu mərhələdə test qrupu layihəni tikinti qrupundan təhvil alır. Üçüncü, PNID Checking. PNID cizgilərinin test qrupu tərəfindən ətraflı yoxlanışının və onların zavod spesifikasiyasına uyğunluğunun təsdiqi deməkdir. Dördüncü, Pre-Commissioning. Boru içliklərinin təmizlənməsi, mexaniki tutumların, çənlərin təmizlənməsi, elektrik mühərriklərinin yüksüzcə salınması deməkdir. 5-ci, commissioning, test və ya təhvil təslim deməkdir. Bura kommunal və ya köməkçi sistemlər, quru sistemlərinin və isti sistemlərin işə salınması, təhlükəsiz maye dinamikası testi, həll edici sistemlərin testi və proses mayelərinin testi aiddir. Və beləliklə, bu mərhələdə biz bir çox ciddi problemlərlə qarşılaşacaq. Uğurlu startup üçün də bütün bu problemlər aradan qaldırılmalıdır. 6. Startup, başlanğıc deməkdir. Bu mərhələ zavod sistemlərinin aşağı sürətlə əməliyyatından ibarətdir. 7. Initial Operations, başlanğıc əməliyyatlar deməkdir. Bu mərhələ performans testə hazırlıq mərhələsidir. Bu əməliyyatlar zamanı bütün istehsalat sistemləri optimallaşdırılır, hansı ki, xammalın hesabatlara uyğun dövriyyəsi təmin olunur. 8. Performans test. Təhvil təslimin ən mühüm mərhələsidir ki, bütün istehsalat spesifikasiyalara uyğun gəlməlidir və normal əməliyyat vəziyyətində olmalıdır. 9. Post-commissioning. Bu mərhələdə test qrupu qaldırılmış iradları və səhvlikləri aradan qaldırmağa başlayır və təmizləyir. Və bu mərhələdə tələb olunur ki, səhvliklər və düzəlişlərin sayı daha az olsun və çox vaxt tələb etməsin. Və beləliklə, biz sonda uğurlu təhvil təslimin 9 əsas elementləri ilə tanış olduq və onların düzgün ardıcıllığını öyrəndik. Növbəti videoda biz ilk elementdən, yəni planningdən daha ətraflı danışacağıq.